Salam əziz dostlar, mən bugün Qəbələnin hansı kəndidir bura? Uldaş kəndində. Yadınızdadırsa əgər, müharibə təzə bitən zaman mən bir qazini ictimailəşdirmişdim. Kartından pul oğurlanan qazi Zaur İsrafilov. Baxın, Zaur bax burada yaşayır. 6 nəfər ailə üzvü. Baxın, bax bu evdə yaşayırlar. Bax, bax. Hamısı bu evdə yaşayırlar və siz təsəvvür edin ki, bir otaqda səliqə sahman yaratmaq mümkün deyil. Baxın, baba, bax. Bu evdə yaşayırlar. Ev bax belə. Bir təhər Allah ümidinə tikiblər, bir otağa giriblər. Və Qəbələ icra başçısı tərəfindən bu ailəyə bir köpük də köməkliyi olunmayıb. Dinən kimi deyir, yaşat fondu, yaşat fondu. Yediklərinizdən heç olmazsa verin bu ailəyə. O yediklərinizdən biraz qısın. Bircə dənə gətirib burada pilləkən tikdiriydin. Ay icra başçısı. Bir dənə pilləkən tikdiriydin. Cəmaat nərdivandan çıxır düşür. Sənin qohumluğun, əqrəbəvin yerinə gedib vuruşub. Torpaq azad edib. Bax burada yaşayırız. İzləyicilər. Burada bir otağın içində 6 nəfər ailə üzvü. At bircə dənə ailədə ata işləyir. Adama nə qrup verilib? Görün, müharibə bitən bunda nə gəzir? Nə qrup ala bilib Zaur? Nə? Hər hansısa bir imtiyaz ala bilir. Nə təxris oluna bilir ordudan? Aidiyyatlı qurumlar. Və bu evdə biz bu qazidən gözləyirik ki, bu sağalacaq və rahat şəkildə cəmiyyətə qoşulacaq. Bax, budur. Ailənin yaşadığı ev budur. Bax, bura. Mən İsrafilov Zaur Yaşaroğlu. İyulun 11-i xidmətə getmişəm. 3 ay sonra döyüş başladı. Sentyabrın 27-sindən döyüşün ilk günündən iştirak eləmişəm. Bir sıra yüksəkliklərin alınmasında iştirak eləmişəm. Talış kənddə yəni çoxlu şəhidlərimiz, yaralılarımız olub. Olan çıxardılmasında yəni kömək eləmişəm. Axırıncı döyüşüm 5 oktyabr Suqovşanda olub. Orada pusuqa düşüb orada yaralanmışam. Güllə sağ qolumdan girib, belimdən çıxıb. Yəni orada mənim ki, bir yardımdan sonra düşüblər, naftalanda əməliyyat eləyiblər. Naftalandan göndəriblər Gəncəyə. Gəncədə də oktyabrın 18-nə kimi qalandan sonra oradan da göndəriblər Bakıya. Bakıdan sonra da haradasa bir ay 10 gün, bir ay 20 gün xəstəxanada yatdığımdan sonra, müalicə aldığımdan sonra yazıblar evə. Eviniz neçə otaqlıdır? Bir otaqlı. Neçə nəfər yaşayırsınız? 5 nəfər yəni ailə üzvü, hamımız bir otaqlı evdə yaşayırıq. Yəni bu evdə yəni şəraitimiz çox pis. Yəni hamam belə yoxdur ki. Nə deyim, eyvallah. İcra hakimiyyətindən hər hansısa bir maddi dəstək olur? Xeyr, heç bir şey. Müraciət etmisinizmi heç? Bəli, bəli. Yəni papam gəldə gedib, bir dəfə mamam da gedib, yəni papamla. Nə cavab verdilər? Yəni heç nə, nağıl danışırlar.